Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Sizləri şəxsi yaşam məqsədi üçün inşa olunmuş əla təmirli 3 otaqlı və yüksək keyfiyyətlə inşa olunan bir həyət evini təqdim edirəm. Təqdim etdiyim həyət evi Masazır qəsəbəsində məscidin tam yaxınlığında yerləşir. 2 zirzəmisi var, yerdən kürsülüdür, qaz, su, işıq, kanalizasiya hamısı var. Həyətinə maşın daxil ola bilir. Uzaqdan pult ilə idarə olunan jalüz darvaza, həyətində sanitar qovşağı, bütün şəraiti var və arxasında da müəyyən qədər həyətyanı sahəsi var. Yəni yola yaxın şəxsi ev axtarırsınızsa, çox gözəl, əla təklifdir. Keçək evimizin daxili hissəsi ilə də vaxt itirmədən tanış olaq. Bura bağlanmış balkon kimi istifadə olunur. Evə daxil olduqda belə bir gözəl qonaq otağı bizi qarşılayıb. Döşəməsi ümumilikdə ev parketdir. Yaxşı iş görülüb, keyfiyyətli evdir, möhkəm evdir. Bu evimizin mətbəxidir. Belə bir gözəl mətbəxi var. Baxın, qapılarından da bilinir ki, çox gözəl evdir. Yəni yaxşı iş görülüb. Mərmərdir. Hamısı pəncərə kənarları hamısı mərmərdir. Deməli, burada yerləşir sanuzel. Qiyməti 90 min manatdır. Kommunalların hamısı var. Bura birinci yataq otağıdır. Bura isə ikinci yataq otağıdır. Bu yataq otağından da arxa həyətə keçmək olur.